Yani çok pis vaziyette. Azınacaksız bir, kömeksiz bir kalmışım. Özüm altı madenli gibi hiç değilim. İkisi benim. Ki ben balığım altından ölmezdim. Kanalımıza müraciət edən şəhid ailəsi Cümşüdova Şəfəq baba qızı deyir ki, uzun illərdir bu baxımsız evdə yaşayır. Evin istiliyini odunla təmin edir. 1994-cü ildə ev növbəsində olduğunu, indiyənə qədər evlə təmin edilmədiyini, köhnə işıqsız, qazsız, baxımsız evdə yağışın altında qaldığını və məsələ ilə bağlı dəfələrlə Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcova və Prezident aparatına müraciət etsə də heç bir nəticə olmayıb. Vətəndaş üzünü tutub ölkə başçısı İlham Əliyevdən ona kömək olmasını xahiş edir. Daha ətraflı video sujetdə. Bu mənə Zakir Fərəcov verdi ki, sərəncamdır ev növbəsinə. Hələ bir həm 94-dən indiyə kimi də, hələ bir həm ərzələr topladım, sənət topladım. Ev verilənə yaxın mənə 4000 dollar istədilər. Pulum olmadı verməyə. Yəni ki, budur. Bax, bu. İkinci kərin təzə məni növbəyə alıblar. Bu da mənim yoldaşımın qanlı blat toqu. Mən ballarım atdı deyəndə. Burhan deyincə. Mən ballarım atdı, elə bu vəziyyət deyil. Biz üçün çəkib. Şəhidin ailəsində şəhidin bağlarına belə baxırlar. Əskər gedənə dedi ki, sizə nümunə geçsin. Harada görürüm ki, 8 gün şəhidin balası vayinli paltarda geçsin. 8 gündən sonra anam zəng edib uşağı gətirirlər. Uşağı yoxdur tazdıqlar. 1200 mat polis edilər. Usun qaydım vayin kamatı başı. Axırda getdim yazdım hərbi prokuraturaya verdim. Mənim uşağımı təzdən bələdiyyə göndərdilər. Bak bu vəziyyətdə belə şey olmur. Yoldaşım Cümşüdov Elçin Şəfaqət oğlu 94-də Murov dağında şəhid olub. Hal-hazırda şəhidin iki balası var. Şikayətim babı deyə bu ilə bağlıdır. Bu evlə. Krisalar bizi basıb yiyir. Babı ev yağan yağışlar evimin içindədir. Bana divarım uçur. İstən qapıda evdə qalmışdım. Zamok açılmadı. Qonşunu çağırmışam. Qonşu qapını təlif verir. Mən zamoku açmışam. Peki deməyim odur ki, qazım var. İşığım yox, belə, işıq idarəsində gəlib məni incidirlər dəfələrlə, işıqlarımı kəsirlər, işıqsız qalıram. Çox azınacaqsız bir vəziyyətdə yaşayacağım. Mənə Sumqayıt İcra Hakimiyyətindən bir dənə köməkliyim olmuyor. 94-dün də indiyə kimi Gülsara xanımın dövründən indiyə kimi mənim dövbə deyəm. Hələ də mənə ev verilir, indi də mənə ev verir. Sərəncam var üzrünə. Heç kim baxmır. Dəfələrlə şəhid. Mən özüm prezident aparatına getmişəm. Dəfələrlə ərzəm olub. Hər şeydə. Bax, bu vəziyyətdə yaşayıram. Gələn də mənə deyir ki, divan var, kreslo var. Kimisə yazdı, gəlib, bax, bu divan kreslonu mənə verib. Burada dəftər sexi var, hakim müəllim. O gətirib evinin köhnə divan kreslosunu. O servantı həmçinin eləsinlər. O televiziyada gəlinir, mən biləncəyizim. Və salam. Prezidentimə səslənirəm ki, şəhidin balaları azıncaqsız bir bataqlıqda, kanalizasiyası yox, bir şey yox. Sizdən xahiş eləm, Prezidentimiz İlham Əliyev, sizdən artıq dərəcə xahiş eləm, Mehriban xanım, mənə köməkli gəlir. 17 ildir, Urcuyev, bu evdə yaşayıram. Sizdən xahiş eləm, artıq dərəcədə mənə köməkli gəlir. Mən şəxsən icra başçısının qəbuluna düşə bilmirəm, qızım. Prezidentin çəm qəbuluna düşə bilirəm, amma icranın qəbuluna düşə bilmirəm. Nəvələrim qudamın evində qalıb, mən nəvəzdə əsət qalmışam. Mən nəvələrimi oynada bilmirəm bu evdə. Nəvəmin, oğlumun ilk oğlu körpəsi burada ciyəri şişdi öldü. Qubatlı icra hakimiyyətindən də gəldilə baxdılar ki, o evdə göbələklər bitib, bu formalı diri sudur. Azacaqsız bir vəziyyətdə yaşayıram. Qolumun, oğlumun qolunun özü 2 saat yarım ağır operasiya olub. Şuşa gətirdi ki, oralı şuşarasın, list şuşə düşdü. Yəni ki, çox pis vəziyyətdə, azınacaqsız bir, köməksiz bir qalmışam. Özüm 6 madəlli qəbi heç deyirəm, ikisi min. Ki, mən balığım acından ölməsin. Heç kim mənə kömək yoxdur. Sabir isim, mənim şəhidliyi vəsiqamı alıb. Biz azınacaqsız vəziyyətdə yaşayıram. Baxın, hamamımı yox, su yox, su qızdırıram. İşıq idarəsi mənə vabşı günümü qara eləyib. Yəni ki, bax bu, işdən gəlirəm keçən zavodun arxa tərəfinə. Odun gətirib ki, mən ballarımı istiləndirmək üçün.